kimi son bir ildə mən həbsdən azad olunandan sonra dəfələrlə mənim Facebook səhifəm dağılaraq Facebook səhifəmə, inboxuma hədələr, terrorla bağlı hədələr, ölümlə bağlı hədələr və fiziki tərəfdən məhv edilməsinə dair hədələr gəlirdi. Mən təxminən 5-6 ay bundan qabaq demək bütün bunlar barəsində müvafiq strukturlara ölkə prezidentinə məlumat verdim. Lakin heç bir tədbir görülmədi və nəticə itibarilə 14 fevralda 2014-cü il tarixdə mənim həyatıma 2 dənə idmançı qarşımı keçərək Bakı şəhəri Patamlar qəsəbəsində sonuncu dəfə mənə demək xəbərdarlıq etdilər ki, Ziya Məmmədov haqqında bir də korrupsiya faktı barədə yazsan, sənin son günlərin olacaq və aləmi də təhdid etdi. Bildiyiniz kimi bununla bitməyib 8 may 2014-cü il tarixdə axşam saat 11 radələrində gizli nömrə ilə zəng olundu mənə və nəticə itibarilə həmən şəxs məni, yəni terrorla hədələdi. Mən dərhal 102-yə zəng vurdum, Milli Təhlükəsizlik Nazirliyinə zəng vurdum. Təxminən 2 gündən sonra mənə məlumat verdilər ki, güya bu şəxsi Emil adlı şəxsdir, Göyçay rayon vətəndaşıdır və orada Göyçay polisində bunu həbs ediblər. Mən dərhal Göyçayə getdim. Göyçayə gedəndə müəyyən olundu ki, Emil doğrudan da saxlanılıb. O ifadə verib, geniş ifadə verib, mütəşəkkil cinayətkar dəstələrinin üzvlərini sayıb və onların arxasında demək Məmmədov, Ziya Məmmədov və Mənsur Məmmədov durduğunu deyib və maliyyə dəstəyi də onlardan aldığını bildirib. Lakin mən orada ərz yazdım ki, Emil Məmmədov nə qədər ki, arxasında güclü planlar dayanır. O özündən başqa digər bir şəxsin də adını çəkmişdi. Azad Xəbər portalının rəhbəri Demir Heydərli soyadlı bir şəxsi ki, onunla birlikdə və idmançılarla etmişik biz. Lakin mən orada ərzə yazdım ki, bu mümkün olan bir şey deyil, Göyçay səviyyəsində deyil. Çünki Ziya Məmmədovun xalası oğlu Göyçədə icra başçısıdır və o bu işin istintaqını gedişatını qoymayacaq. Və belə də oldu. 15 mayda mənə Emir Məmmədov çıxıb intervyu verdi ki, bəs mən bilmədən gecə sərxoş olub zəng etmişəm, öz də öz nömrəmlə yox, başqa nömrə ilə. Bu bir daha onu sübut etdi ki, mənə zəng edən ola bilsin ki, Emil Məmmədov olmayıb, başqa bir şəxs olub. Çünki zəng edən şəxs məni çölə dəvət edirdi, həyətə dəvət edirdi və həyətdə də çoxlu idmançılar var idi. Mən belə başa düşürəm ki, ola bilsin ki, bu hadisə bilavasitə Müsavat Qəzetinin jurnalisti Fərahim ilə bağlı olan bir olay kimi bir şeydir. Və ən nəticəsi, burada ən böyük nəticə odur ki, bir neçə aildir, bir neçə gündür ki, çoxlar elə bilirdi ki, mən bunu reklam xatırına edirəm. Ümumiyyətlə, mən bütün nazirlər haqqında yazıram. Amma nədənsə, hələ seçki zamanında Ziya Məmmədovun dövlət çevrilişi edəcəyi barədə məlumatı verdikdən sonra bütün bu məsələlər, təhdidlər çoxaldı və nəticə etibarından hələ məni mart ayında baş prokurorluqda 6 saat bu barədə indirdilər. Baş prokurorluğa da mən bildirsəm ki, mənə təhdidlər var, terrorla hədələr var, heç bir tədbir görülmədi. O cümlədən də 15-i fevralda mənə qarşı törədilmiş suiqəsdə mən bütün müvafiq orqanları göndərsəm də heç bir tədbir görülmədilər. Odur ki, indi hal-hazırda Amerika səfirliyində görüş istəmişəm. Amerika səfirinə 4 disk və 30-dan çox material təqdim ediləcək. O cümlədən də Amerika prezidenti Barack Obama'ya, Amerika Dövlət Departamentinə və Kongresinə Ziya Məmmədovun və oğlu, hansı ki Amerika-Azərbaycan Assosiasiyasının, Dostluq Assosiasiyasının rəhbəri sayılır, Anar Məmmədovun korrupsiya faktlarını barədə məktub ünvanlamışam. Hesab edirəm ki, bu məktub öz ünvanını tapacaq və xahiş etmişəm ki,
onların milyardlarla əldə etdiyi, demək, milyardlarla əldə etdiyi, demək, pul vəsaiti xarici banklarda dondurulsun və onlar hər ikisi Amerika tərəfindən non-grant elan edilərək arzulunmaz şəxs elan edilsinlər. İndi Amerika səfirliyində məni siyasi məsələlər üzrə Mavin gözləyir. Mən görüşdən çıxandan sonra söhbətimizi bitirərik. Təxminən bir saata yaxın Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri, səfirinin siyasi məsələlər üzrə müşaviri Daniel Schlesser ilə görüşüm oldu. Qeyd etdiyim bütün o sənədləri və mənə qarşı terroru kim və hansı səbəbdən törətdiyini izah elədim. Ümumiyyətlə, yəni terror, mənə qarşı terror edən şəxslərinin hansı səbəbdən buraxılmasını izah etdim və bugünkü gündə istintaq edilməməsinin səbəblərini izah etdim. Cənab Daniel Schlesser də öz növbəsində bunu Avropa Birliyinin demək səfirlərlə görüşəndə görüşəcəyinə bildirdi. Demək mənim Amerika prezidentinə Barack Obamaya və Amerika Kongresinə və Amerika Departamentinə korrupsiyoner korrupsiya əməllərindən, Ziya Məmmədovun korrupsiya əməllərindən, onun oğlunun Azərbaycan-Amerika demək dostluq təşkilatının sədri olması barədə yəni müqavi, düzgün hesab etmədim və bunu mən demək bütün sənədlərlə təsdiq etdim ki, o rüşvət və korrupsiya yolu ilə əldə etmiş pullarla bu güya siyasi işlərlə məşğul olur. Beləliklə görüş çox əla keçdi. Görüş mənim demək olar ki, ən yüksək səviyyədə keçdi. Görüşdən razıyam. O cümlədən də mən öz minnətdarlığımı bildirdim Amerika səfirliyinə və onlar da öz növbəsində bildirdilər ki, bütün bu mənim başıma gələn terror faktilə bağlı, terrorçuların buraxılması ilə bağlı, terrora cəhdlə bağlı, hədə ilə bağlı bütün bu sənədlər və bütün bu faktlar Amerika Birləşmiş Ştatlarının hakimiyyət orqanlarına çatdırılacaqdır. Demək ki, istəyirəm ki, mən Amerika səfirliyinin nümayəndəsi ilə görüşəndə nəinki özümün problemi, bir hüquq müdafiəçisi kimi bugün Azərbaycanda həbs edilən siyasi vicdan və siyasi məhbusların problemini qaldırdım. O cümlədən İlqar Məmmədovun, Tofiq Yaqubovunun, xüsusən Anar Məmmədovun ağır cəza verilməsinin, nidaçıların, inandığı insanların, hətta belə bir misal çəkdim ki, apreldə, 2012-ci ildə biz aprelçilər həbs ediləndə, mən apreldə həbs edilmişdim, artıq 2 aydan sonra iyun ayında Amerika Kongresində mənim həbsim, bizim həbsimizlə bağlı, xüsusən mənim həbsimlə bağlı Amerika Kongresində müzakirələr getmişdir. Və səbəbini soruşdum ki, hansı səbəbdən bir günlərim Azərbaycanda siyasi dustaqlarla, vicdan məhbuslarına əlaqədar Amerika kimi bir dövlət, demokratiyanın beşiyi sayılan bir dövlət faktiki olaraq demək olar ki, maraqlanmır. Və mən dediklərimi də həmin şəxs, demək, səfirliyin nümayəndəsi Cəhəl hamısını qeyd edib götürdü.